Salam, hörmətli izləyicilərimiz. Bir daha xoş gördüm sizləri. Bugün Masazır qəsəbəsində, yenə deyirəm, ekskluziv, yalnız bizim səhifədə görə biləcəyiniz gözəl bir həyət evdir. Həyət evimiz Masazır qəsəbəsində yerləşir. Əsas prospekt yolun kənarı. Bir çox müştərilərimizin arzuladığı, xəyalında olduğu marşrut xəttinə, əsas prospekt yola yaxın, maşınların səsindən də eşidirsiniz. 10 metr, 15 metr arası var. Gəlib görə də bilərsiniz. 2 sot torpaqda 5 otaq tam əşyalı vəziyyətdə həyətində gördüyünüz besetkaya qədər satışa çıxıb. Qiymət 195 min manatdan satışa çıxır. Real müştəri olsa çox cüzi endirim olunacaq. Həyəti bu cür mərkəzi kanalizasiya, qazı, suyu, işığı, sayğacları, hər bir şəraiti var. Karetka qapısı məsafədən idarə olunan, belə desək, loru dildə pultla idarə olunan həyət qapısı. Mərkəzi kanalizasiya da var. Həyətində gördüyünüz besetkada qalacaq. Arxa həyətinə keçmək olur. Zirzəmisi var. Həyətin evin də üzü görürsünüz necə gözəl mozaika ilə örtülüb. Buradan arxa həyətə yol da var, evin arxasında var. Burada kombisi var, işlək vəziyyətdədir. Hörmətli izləyicilərimiz, göstərim tam şəkildə 30 kilik kombi. Həyəti bu cür, bax, belə gözəl, böyük həyətə 2 sotdan çox torpaq sahəsi var. Metal daşları üzlənib, qəşəng dekorativ gül ağaclar da inşa olunubdur. Bu həyətinə görürsünüz, besetkada qalacaq. Evin içində də çox gözəl dəyərli əşyalar var. Hamısı qiymətə daxil qalacaq. İndi isə evin içinə keçin, vaxt itirmədən. Paket kupçadır. İpoteka bank şərtlərinə tam uyğun şəkildə. Evin içinə daxil olduğu, bax, hörmətli izləyicilərimiz, bütün gördüyünüz əşyalar evin daxilində qalacaq. Bu giriş isə çox gözəl, zövqlə bəzənilmiş, təmir olunmuş. Həyət evimiz 2-ci mərtəbədə 4 yataq otağı var. 1-ci mərtəbədə mətbəx, böyük salon, sanitar qovşaq var. İlk öncə sanitar qovşağı göstərim. Bu evin 1-ci mərtəbədə olan sanitar qovşağı, bax, bahalı klozetlər, duş, istər olsun, qurducu, istər moydadır. Hamısı bahalı, döşəmədən isitməli. Evdə nə görürsünüzsə qalacaq, qiymətə daxil qalacaq. 2-ci mərtəbə ilə 1-ci mərtəbə arası monolit beton. Bax, bu da möhtəşəm salon hissəmiz, çox gözəl. Doğrudan da gözəl bir salona malik bir evdir. Böyükdür, 30 kvadrata yaxın sahəsi var. Gözəl təmir olunmuş, dekorativ əşya, antik. Bax, bu mebellərimiz antik mebeldir. Hər bir şərait var evdə, hər bir əşyada qiymətə daxil qalacaq, heç nə götürülmür. Burada qəşəng ayna var, baklava şəklində. 195 min manat deyilir. Paket kupça, ipoteka şərtlərinə tam uyğun, bank şərtlərinə tam uyğun vəziyyətdə cüzi endirim olacaq. Bu da mətbəx mebelimiz, görürsünüz. Tavana qədər mətbəx mebeli yığılıb. Antrasit mebel, burada künc, divan, stol, öz həyətinə baxan pəncərə, fırın, soyuducu, paltaryon, hər biri evin daxilində qalacaq. İndi isə 2-ci mərtəbəyə daxil olun. Yeni xatırladım, əsas prospekt yolun düz kənarında 15 metr məsafədə yerləşir. Pilləkən monolit beton, 2 ilə 1-in arası monolit beton. Burada isə 4 yataq otağı, 1 sanitar qovşaq yerləşir. Bax, bu cür qəşəng. Bir başlayalım. Bu kiçik yataq otağımız, uşaq yataq otağı belə desək. Burada da mebellərimiz, hər bir şey deməyə ehtiyac yoxdur. Hər şey qalacaq. Hissəmiz kombi. Bir otaq. Burada sanitar qovşaq hissəmiz. Bax, burada da hər bir şərait var. Qoşa daşla inşa olunmuş paket kupçalı evimiz. Bu isə böyük yataq otağımız. Burada da mebellərdən hər biri var və heç nə götürülməyəcək. Yol qırağı əsasən belə evlərin qiyməti 200 mindən yuxarıdır. Burada da gözəl bir yataq otağı, zövqlə bəzədilmiş, zövqlə seçilib alınmış mebellərimiz. Burada da qəşəng mebellərimiz var. Evimizdə 4 yataq otağı, 1 salon, 2 sanitar qovşaq, mətbəx yerləşir. Burada istirahət zonası kimi asudə vaxtlar keçirmək üçün
İstəsəz yataq otağı da eləyə bilərsiniz. Buradan da balkon var öz həyətinə baxan balkon. Buradan da qapısı var, çıxmaq olur. Göz qabağında hər şey, tərifə ehtiyac yoxdur. Qiymət belə deyək 195 min manata deyilir. Real müştərilərə mütləq endirim gözlənilir. Paket kupça həm evin, həm torpağın xüsusi mülkiyyət fərdi yaşayış kateqoriyalı çıxarıcı kupçası var. İpoteka bank şərtləri, notarial qayda, asan xidmətə yararlı, alqı-satqıya yararlı sənəd mövcuddur. Buyurun hörmətli izləyicimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.